Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Ruslar Axtırkiyada istilik elektrik stansiyasını bombalayıblar, 5 işçi həlak olub. Yeniyavaz.com xəbər verir ki, bu barədə Telegramda Sumu Regional Dövlət Administrasiyasının sədri Dmitri Şovitski məlumat verib. Rusiya aviasiyası regionun infrastrukturunu və kritik obyektlərini bombalamağa davam edir. Dünən Ruslar İS-i dağıdıblar, 5 mülki işçi həlak olub. Şovitskinin sözlərinə görə Axtırkiyada hələ də istilik yoxdur, evlərdə qismən su və işıq yoxdur. Nə deyə bilərəm ki, Axtırkiyanın özü qismən yoxa çıxıb. Rusiya aviasiyası bugün şəhərin ərzaq bazasını, tikinti materialları anbarını və avtomobil dayanacağını dağıdıb. Yaşayış sahəsi atəşə tutulub. Qurbanların sayı barədə məlumatlar dəqiqləşdirilir, o vəfat edib.